Məsələ 4. Tənliyi həll edin. X-in üstü x bərabərdir 3-ün üstü x üstə gəl 54. Tənliyi olduğu kimi yazacaq. X-in üstü x bərabərdir 3-ün üstü x üstə gəl 54. Və bu ekvivalent yazmaq olar. Sağ tərəfi iki qüvvətin hasili kimi yazıram bu şəkildə. X-in üstü x bərabərdir 3-ün üstü x vuraq 3-ün üstü 54. Əsaslar eyni olduğundan yenə bu ifadəni verir. Və buradan alırıq. Hər iki tərəfi 3-ün üstü x-ə bölək. Deməli yazıram burada 3-ün üstü x-ə bölək hər iki tərəfi. 3-ün üstü x-ə böləndə alıram x-in üstü x bölünsün 3-ün üstü x bərabərdir 3-ün üstü x vuraq 54, 3-ün üstü 54 bölünsün 3-ün üstü x. Buradan da alırıq x-in üstü x. Bunu yazmaq olar sol tərəfi. X bölək 3-ün üstü x. X bölək 3-ün üstü x. Qüvvət ikisindədir x-dir. Burada isə 3-ün üstü x-lər ixtisar oldu. Qaldı bərabərdir 3-ün üstü 54-ə. Bu tənliyin aldığımız bərabərliyin hər iki tərəfini 3'də 1 dərəcədən qüvvətə yüksəldək. Onda olacaq x bölək 3-ün üstü x vuraq 3'də 1. Burada da bərabərdir 3-ün üstü 54 vuraq 3'də 1. Buradan alırıq. Sol tərəfdə, tənliyin sol tərəfində bunu yazıram x bölək 3'ün üstündə. Qüvvət də x bölək 3'dür. Elə yazıram x bölək 3. X vuraq 3'də 1 yazdıq. X bölək 3. Bərabər oldu 3'ün üstü. Burada ixtisar olur 54 bölək 3 18 qalır. Deməli 3'ün üstü 18 aldıq. Buradan çıxır ki x bölək 3'ün üstü x bölək 3 bərabərdir. 18'i yazıram 3'ün üstü 2 vuraq 9. Və buradan çıxır ki 3'ün kvadratı bunu yazıram 9 x bölək 3'ün üstü x bölək 3 bərabərdir. Bu ifadə verir 9. 9 üstü 9. Və simmetrikliyə görə x bölək 3 x bölək 3 9 üstü 9 olduğundan x bölək 3 bərabərdir 9 alırıq. Buradan da alırıq ki x bərabərdir 3 vuraq 9. Cavab x bərabərdir 27'yə. Beləliklə tələb olunan tənliyin kökü 27'yə bərabərdir.